Mayın 27-sində saat 03:00-da Ermənistan Silahlı Qüvvələrinin Kəşfiyyat Diversiya Qrupu Ermənistan-Azərbaycan Dövlət Sərhəddinin Kəlbəcər rayonu yuxarı ayrım yaşayış məntəqəsi istiqamətində ərazimizə keçməyə cəhd göstərib. Məlum olub ki, düşmən Azərbaycan ordusunun sərhəddə yerləşən mövqelərinə mina bastırmaq istəyib. Dərhal görülən əməliyyat tədbiri nəticəsində 6 nəfər erməni diversiya qrupu zərərsizləşdirilib. Hazırda bu istiqamətdə əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Son günlərdə Ermənistan Silahlı Qüvvələrinin Azərbaycan-Ermənistan sərhəddində həm də Şuşa istiqamətində atəşkəsi pozması Ermənistan tərəfinin gələcəkdə Azərbaycan ilə birgə mehriban qonşuluq şəraitində yaşamaq niyyətindən uzaq olduğunu göstərir. Baş verən proseslər Azərbaycan tərəfini daha sərt addımlar atmağa vadar etmişdir. Xatırladıram ki, Azərbaycan tərəfi bu kimi təxribatların qarşısını alması üçün lazım olan bütün tədbirləri artıq həyata keçirib və cəbhənin istənilən istiqamətində baş verə biləcək təxribatların qarşısını ən sərt şəkildə almağa qadirdir. Əgər bundan sonra da Ermənistan tərəfi imzalanan üçtərəfli birgə bəyanatın şərtlərini pozmağa cəhd edərsə, bu onlar üçün daha ağır və sarsıdıcı nəticələrə səbəb olacaq. Ermənistan ordusu bir neçə gün bundan əvvəl mayın 24-dən 26-sına dək Azərbaycan ordusunun Kəlbəcər və Gədəbəy rayonlarında yerləşən mövqelərini fasilələrlə atıcı silahlardan atəşə tutub. Eyni zamanda Ermənistan tərəfi təxribat məqsədi ilə Şuşa şəhəri ətrafında yerləşən postlarımız istiqamətində avtomat silahlardan havaya atəş açıb. Sosial Tədqiqatlar Mərkəzinin əməkdaşı politoloq Əziz Əlibəyli bildirdi ki, Ermənistan tərəfi təxribatlar törətməklə sərhədlərin delimitasiya və demarkasiyasına mane olmağa, bununla da proseslərə zərbə vurmağa çalışır. Burada bir neçə ciddi komponent var. Ən ciddi komponent ondan ibarət ki, 10 noyabr razılaşmasından sonra sərhədlərin dəqiqləşdirilməsi və demarkasiyası həyata keçirilir. Və bu demarkasiya mərhələsini bütövlükdə erməni tərəfi həm o müharibədə məğlub olmuş xalqını stimul vermək, eyni zamanda Azərbaycan tərəfini təxribata çəkmək məqsədindən istifadə edir və davamlı şəkildə Azərbaycanın suverenliyini, o cümlədən sərhəd bütövlüyünü pozmağa çalışırlar. Ən birinci detal bundan ibarətdir. İkincisi, 10 noyabr razılaşmasına əməl eləməkdən qaçırlar və ən əsası kommunikasiya ilə bağlı götürülmüş öhdəliklərə əməl etmək istəmirlər və fərqli cəhətlərdə müəyyən problemlər yaratmaqla əsas qayadan uzaqlaşmağa çalışırlar. Ən vacib məsələ ondan ibarətdir ki, bütövlükdə erməni lobbisi bu proseslərin arxasında dayanaraq bölgəyə hansısa xarici qüvvələrin cəlb edilməsindən maraqlıdırlar və burada mən məsəl üçün Fransanın adını çəkə bilərəm. Başqa bir məsələ ondan ibarətdir ki, Azərbaycanı təxribata cəlb etməklə bütövlükdə çalışırlar ki, proseslə Rusiya başda olmaqla kollektiv təhlükəsizlik müqaviləsi təşkilatını cəlb eləsinlər və bu prosesdə Azərbaycanın təhləsinlər. Müharibədən sonra Ermənistan tərəfi məqsədli şəkildə əraziləri minalamaqda davam edirsə, deməli hələ də Azərbaycanın mülki əhalisinin və Azərbaycan ordusunun həyatını təhlükəyə atmaqda qərarlıdır. Əslində isə anlamalıdırlar ki, dəmir yumruq hər an işə düşə bilər. Cənab prezidentin də dediyi kimi bu təxribatlar 10 noyabr razılaşmasına əməl edilməməsi Ermənistanın növbəti destruktiv mövqeyi və bütövlükdə revanşist əhval ruhiyyəli siyasət yürütməsi Azərbaycan üçün növbəti dəfə dəmir yumruğu aktuallaşdırır və mən hesab edirəm ki, bu dəmir yumruq məsələsinin də onlar nümunəsini elə dünən gecədə görmüş oldular. Bildirildi ki, Azərbaycan Ermənistanın revanşist addımlarına cavab verməkdə davam edəcək.